Əvvəlcə ümumilli lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Tədbirdə Konstitusiyamızın tarixindən bəhs edən video şərh nümayiş olunub. Qəbul edilmiş qərarlar, məhkəmə hüquq sistemində aparılmış islahatlar, yeniliklər, eyni zamanda dünyada mövcud olan ən mütərəqqi təcrübənin Azərbaycanda tətbiq edilməsi, bütün bu işlər ölkəmizi gücləndirir. Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin sədri Səadət Bəktaşi bildirib ki, ümumilli lider Heydər Əliyevin rəhbərliyi ilə hazırlanan Konstitusiya ölkəmizdə geniş miqyaslı hüquqi islahatların əsasını təşkil edib. 2020-ci ildə Vətən müharibəsində qazanılan tarixi qələbə və 2023-cü ildə uğurlu antiterror əməliyyatı nəticəsində ölkəmizin ərazi bütövlüyü və suverenliyi tam bərpa edilib, Konstitusiyamızın hüquqi qüvvəsi işğalın aradan qaldırıldığı bütün ərazilərdə bərqərar olub. Prezident İlham Əliyevin 2025-ci ildə Konstitusiyamızın qəbul edilməsinin 30-cu və Vətən müharibəsində qələbə 5-ci il dönümünə nəzərə alaraq bu ili ölkəmizdə konstitusiya və suverenlik ilə elan etməsi ilə Naxçıvan Muxtar Respublikasında müxtəlif səpkili tədbirlər təşkil olunur. Konfransda çıxış edən Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin hakimi Səxavət Novruzov, Ağır Cinayətlər Məhkəməsinin sədri Hüseyn Məmmədov, İnzibati Məhkəmənin hakimi Tural Əliyev və Şahbuz rayon Məhkəməsinin sədri Daşqın Səfərov Azərbaycan Respublikası Konstitusiyasının demokratikliyi, humanistliyi və azadlıqlara verdiyi təminatdan danışıblar. Bildirilib ki, Konstitusiyanın qəbulu ilə dövlət suverenliyinin tərkib hissəsi olan hüquq sisteminin təkmilləşdirilməsi istiqamətində, eləcə də dövlət orqanlarının fəaliyyətində şəffaflığın və vətəndaş məmnunluğunun artırılmasında mühüm nailiyyətlər qazanılıb. Nəriman Nəcəfov, Cəmil Məhərrəmov, NTV Xəbər.